Qazi müəllim, dediniz ki, onların problemin həllində köməklik göstərirəm. Sizcə millət vəkilinin seçicilərin içində olmağı o problemlərin həllinə köməklik göstərir həqiqətən? Mütləq şəkildə. Birincisi elə qlobal məsələlər olur ki, böyük problemdir. Bunu aidiyyatı üzrə çatdırırsan, aidiyyatı dövlət qurumuna və bu şəkildə onlarla həll etdiyimiz böyük problemlər olub. Və deputatın da vəzifəsi əslində elə xalqla hökumət arasında bir körpüdür. Və elə məsələlər var ki, məsələn, xalq onu tam olaraq qanunları düzgün başa düşə bilmir və yaxud izahatına ehtiyac var. Elə olur ki, məlumatsız olur. Deputat gedib ona izah eləyə bilir. O problemləri deyir və sən ona izah verirsən. Elə məsələlər var ki, hal-hazırda onun həlli mümkün deyil. Sən izah edirsən ki, nəyə görə həlli mümkün deyil və nə zaman olacaq. Və yaxud bugün deyil, sabah olar. Müxtəlif məsələlər. Yəni, insanlarla iç-içə olanda, təmas quranda və insanlar da xoşbəxt olur. Bəzən bir insan problemi ilə bağlı gəlir və o səninlə görüşür, sən onunla çay içirsən, problemini dinləyirsən, ürəyini boşaldır. O insana əgər o problem həll olunan məsələ deyilsə, yenə də o xoşbəxt olur ki, məni dinlədilər və ən azından bununla maraqlanacaqlar. Elə olur ki, məsələn, problemi 100% həll oldu. Elə sonra 50% həll oldu. Amma insanlarla təmasda olmaq, onu dinləmək insana zövq verir və o insanlar xoşbəxt olur ki, mənim seçdiyim insan gəldi, məni dinlədi. Və eyni zamanda mənim deputat kimdən də bu mənim vəzifəmdir. İçimdən də gəlir ki, bu mənim qarşımda qoyulan vəzifədir, mənim səlahiyyətimdir, öhdəliyimdir ki, insanlarla görüşüm, problemlərini öyrənim, vaidiyyatı üzrə çatdırım və yaxud yerindəcə həll edim. Bu mənə zövq verir, bu mənim çox xoşuma gəlir həqiqətən. Çünki özüm daxı o kənddə böyümüşəm, kəndlərdə böyümüşəm, palçığa batmışam, toz olanda toza batmışam, məktəb vaxtı pambıq yığmışam, taxıl getmişik, biçmişik, müəyyən bir oraq deyilən bir şey var idi. Sonra gətirib onu küləkdə sovurmuşuq, əzəndən sonra buğda düzəltmişik. Yəni, müxtəlif çətin zamanlardan keçmişik və mən o insanları başa düşdüyümə görə də mən də xoşbəxt oluram ki, o içindən çıxdığım insanları da gəlib mən xoşbəxt eləyə bilirəm. Onların ehtiyacı var ki, vəzifəli bir şəxsi, bir deputatı görsünlər, dərdlərini desinlər, onunla otursunlar, fikir mübadiləsi aparsınlar və bu çox onlara da xoş təsir bağışlayır.